Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikasına Azərbaycan Prezidentinin səlahiyyətli nümayəndəsi vəzifəsinə təyin olunan Fuad Vahidoğlu Nəcəfli daha əvvəl özəl sektorda bir sıra vəzifələrdə çalışıb. Oxu24.com Qafqaz İnfo'ya istinadən xəbər verir ki, 1975-ci il təvəllüdlü Fuad Nəcəfli əslən Naxçıvanın Şahbuz rayonunun Kolanı kəndindəndir. O bugünkü TNT-dək Sumqayıt Texnologiyalar Parkı MMC-nin Müşahidə Şurasının üzvü olub. Fuad Nəcəfli daha əvvəl Paşa Holding'e daxil olan bir sıra şirkətlərdə çalışıb.